rəqəmlərin içində ən qəddar rəqəmdir bir. Çünki həyatımızda bütün dəyişikliklər bir-bir, yaxud birdən olur. Bircə-bircə keçir ömrümüzdən günlər. Bir də baxırıq ki, ömür yarıdır. Başımızda tüklər də bir-bir ağarır. Dişlər də bir-bir tökülür ağızdan. O yerdəki bir var, orada seçim yeri yoxdur. O şeylərdən ki, həyatımızda bir dənədir, daha çox qorxuruq itirməkdən. Dünyada hər insandan da bircə nəfərdir. Heç kəs, heç kəs heç kəsin yerini doldura bilmir. Və birin ən qəddar yeri orasındadır ki, bircə dəfə doğuluruq, bircə dəfə yaşayırıq, bircə dəfə ölürük. Və elə bircə dəfə də ürəkdən sevirik. Ona görə də bəlkə də bütün nağıllar belə başlayır. Biri var idi, biri yox idi.